Rusiyaya qarşı kitabdır. Yəni ki, maraqlı olar. Tam əfəndin heykəlləri deyərdin ki, üçüncə maraqlı olar. İki gün davam edən aksiyamızda onlarla insan qoşuldu və ümumiyyətlə 200-dən çox kitab toplandı və belə bir qərara gəlmişik ki, biz davamlı olaraq bu kitab aksiyalarını həyata keçirək və həm həbsdəki dostlarımızın vaxtının səmərəli keçməsi üçün, həm də onların həbsinə diqqət çəkmək məqsədi ilə bunu həyata keçirək. Təşəbbüs olaraq çox gözəldir, təbii ki, bizim həbsdəki dostlarımızın hər şeydən çox belə dəstəyə ehtiyacı var. Çünki orada yetərincə boş vaxt olur və o boş vaxtı səmərəli istifadə eləmək üçün kitablar ən yaxşı vasitədir ki, təşkil edənlərə mən də təşəkkür edirəm öz adımdan ki, çox sağ olsunlar ki, belə bir təşəbbüsdə bulundular. Amma adamı incidən, ağrıdan odur ki, belə dəstəkdən başqa əlimizdən heç nə gəlmir dostlarımız üçün. Hani aylardır saxta ittihamlarla həbsdədilər. Bizim gücümüz çatmır ki, onların xilası üçün nəsə eləyək. Beynəlxalq təşkilatların gücü ilə mi, öz gücümüzlə mi, hakimiyyətə təzyiq ilə mi, hələ ki, çarəsizlik. Yenə dözüm arzulayıram dostlarımıza. Yaman günün ömrü az olacaq və tezliklə dostlarımızın hamısını azadlıqda görəcəyik. Ötən il noyabrından etibarən Azərbaycanda 20-yə yaxın jurnalist müxtəlif ittihamlarla, əsasən qaçaq malçı ittihamı ilə həbs olunub və burada təkcə jurnalistlər yox, həm də ölkənin işıqlı insanları, iqtisadçılar, fəallar və digərləri müxtəlif ittihamlarla hazırda həbsdədir. Və biz belə bir qərara gəldik ki, biz onlara dəstəyimizi kitab toplayaraq ifadə edə bilərik, həm də cəmiyyətdə onların həbsinə qarşı diqqəti bir qədər artırmış olarıq.